gün mən bura gələrkən bir nəfər vətəndaş mənə zəng edir. Deməli, bunun uşağı birinci sinifə gedib, Binəqədi 99 saylı məktəbə. Birinci sinifdən deyiblər ki, xarici dil seçməlisən. Bu deyib ki, mən ingilis dil seçməlisən. Deyiblər, yox. Təhsil nazirliyi bizə göstərir, kvota qoyub. Sən uşağı qoymasan rus dilinə, xarici dil kimi rus dilini öyrənməlisən. Azərbaycan orta məktəblərində rus dili tədrisi ilə çox çirkin siyasət aparırlar. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib. Partiya sədri bildirib ki, onda olan məlumata görə məktəblər inzibati yollarla uşaqları rus dili tədrisinə sövq edirlər. Ölkədə ruslaşdırma istiqamətində ciddi siyasət aparılır. Əgər bunun qarşısını almasaq, nəticələri ağır olacaq deyə Sərdar Cəlaloğlu əlavə edib. Bu deyib, o qardaşım, mən istəmirəm uşaq rus dili öyrənsin də. Məcbur edir, inzibati. Məcbur edir, deyir, təhsil nazirliyinin göstərişi var ki, birinci sinif uşaqlarının xarici dili mütləq rus dili öyrədilməlidir. Baxın, hələ dəhşətə baxın. Gəlib 5-ci sinifə çıxanda, deyiblər ki, sənin uşağın xarici dili ingilis dili öyrənməlidir. Amma 1, 2, 3, 4, 5-ci sinif ingilis dilini öyrənmədən 5-ci sinifin, çünki həmin dil Ərəfədə rus dili öyrənmə qeyri-qanuna 5-ci sinifə qədər. İndi buna deyir, sənin uşağın 5-ci sinifin proqramından ingilis dili öyrənir. Burada deyir, bana, mənim uşağım ingilis hərfin bilmir, ingilis qrammatikasını öyrənmir, 1-ci sinif keçmir, 2-ci sinif, 3-cü. Birdən-birə bu 5-ci sinif necə mənim sinifləri? Deyir ki, əsr nazirin göstərişidir. Bu da siyasət nədən ibarət? Deməli, rus dilində təhsil təşkil ediblər. Bir də Azərbaycan sektorunda xarici deyir ki, 90% rus dilini öyrədirlər. Üçüncü tərəfdən, beynəlxalq, digər beynəlxalq dillər var, ingilis, fransız, alman dillər. Bunları da sıxışdırmaq üçün belə bir oyun qurublar ki, uşağa 1-ci, 2-ci, 3-cü, 4-cü sinifdə dəstəyməyiblər həmin dildə. 5-ci sinif proqramından buraxırlar ki, uşaq onu mənimsəyə bilməz olsun. Desinlər ki, Azərbaycan uşaqları ingilis, fransız, alman dillərini mənimsəyə bilər, onu xarici dil kimi çıxarılsın şeydən, tədrisindən. Nə qədər biyabırçılıq, nə qədər, buradan deyirəm, Binəqədi rayonun 99 saylı məktəbində bu şey həyata keçirib və direktor da deyir ki, bu təhsil nazirinin göstərişi əsasında edirik. Uşaqları kör qoymaqdır belə. Kör qoymaq yox, dil üzərində siyasət aparırlar. Sənin nə ixtiyarın var ki, xarici dil kimi qərar edirsin ki, ancaq rus dili olmalıdır. Azərbaycan sektorlarında xarici kimi rus və 5-ci sinifdən xarici dil kimi ingilis dilini təhvilində 5-ci sinif proqramı həcmində başlayırsan. Bu uşaq 5 il ingilis dilində bir söz belə öyrənməyib. Bir hərbi bilmir. Birdən-birə 5-ci sinif proqramı necə mənimsəyə bilər? Deməli, həmin uşaqların hamısı 2 alacaq da mənimsəyə bilməyəcək. Deyəcək ki, ingilis dilini mənimsəyə bilməyəcək. Çıxardıq bunu şeydən. Bu cürət, yəni təhsil o deyil, rus dilinlə bağlı o qədər çirkin siyasətə bağlı. Təhsil idarə edənlərin hamısı rus dili bilməlidir, şərt qoyurlar, rus mədəniyyətini təmsil edəməlidir. Şəhərin mərkəzində getib baxıyor, Rusiyanın mağazını açıblar, Nizami küçəsində, Xacı Özçuka. Bunu bəlkə başqa qoya bilməzsən, mütləq rus dilində qoymazsan vardır. Təzədən rus dilini həm də reklamlar şəkilində, həm də başqa vasitəni beynimizə yerildir. Bir vaxt qərar vermişdilər ki, televizorlarda, başqa dillərdə, hətta türk dilini tərcümə edirlər. İndi rus dilində birbaşa kino verirlər, tərcüməsiz asılır. Amma türk dilini tərcümə edirlər Azərbaycan dilində. Elə bir Azərbaycan dilində, Azərbaycan dilində. Yəni, ölkədə o qədər ruslaşdırma istiqamətində bir ciddi siyasət aparılır ki, biz bunun qabağına çıxmasaq, dayan deməsək, bu Sovet dönəmindəki rusifikasiyadan pis bir nəticə gəlib çıxacaq.